Salam, əzmək dostlar ve mən izleyen valideynler. İzaha başlamadan əvvəl qeyd edim ki, WhatsApp qrupumun linkini, eyni zamanda Instagram hesabımın linkini videonun aşağısında yerləşdirmişəm. Bizim yeni bölməmizin adı Qarabağ ana yurdum. Uşaqlar, burada nə təsvir olunub? Bəli, Azərbaycan xəritəsi. Ümumiyyətlə, Azərbaycan hansı dövlətlərlə həmsərhəddir? Bunu bilirsinizmi? Gəlin baxaq. Rusiya Federasiyası ilə, Gürcüstan, Ermənistan, Türkiyə və İranla və şərqdə isə Xəzər dənizi ilə həmsərhəddir. Uşaqlar, siz burada Göyçə gölünü görürsünüz. Göyçə gölü ilə bağlı nə oxumusunuz? Əgər xatırlayırsınızsa, 3-cü sinifdə 7-ci bölmədə Göyçə gölü əfsanəsi var idi. Uşaqlar, gəlin xatırlayaq. Göyçə mahalı Azərbaycanın ən qədim ərazilərindən biridir. 1000 il bundan əvvəl yaranmış Kitab-ı Qorqud dastanında Göyçənin adı çəkilir. Bu ərazidə yerləşən ən böyük göl də Göyçə adlanır. Təxminən 100 il əvvəl bu torpaqlar Azərbaycandan alınıb Ermənistana verildi. O vaxtdan Göyçə gölünün adını dəyişib Sevan adlandırmağa başladılar. Artıq neçə illərdir ki, Azərbaycanlar öz ədəbiyyat torpaqları olan Göyçədən didərgin düşüblər. Deməli, uşaqlar, biz bununla nəyi bilmək istəyirik, nəyi xatırlamaq istəyirik? Azərbaycanın gözəl səfalı torpaqlarının bir çox hissəsi, bir çoxu erməni tapdağı altındadır. Daha doğrusu, son illərə qədər onların tapdağı altındaydı. Amma bilirik ki, 44 günlük müharibədə torpaqlarımız düşmən işğalından azad edildi. Amma nəticə olaraq biz bilirik ki, Ermənistanın işğalçılıq mövqeyi hər zaman Azərbaycan torpaqlarına ziyan yetirmək olmuşdur. Gəlin burada tapşırığın şərtini oxuyaq. Azərbaycan xəritəsində 2-ci Qarabağ müharibəsi nəticəsində azad edilmiş rayon və şəhərləri müəyyən edin. Həmin ərazilər haqqında bildiklərinizi danışın. Deməli, uşaqlar, biz bilirik ki, Kəlbəcər, Ağdam, Şuşa, Laçın, Zəngilan, Cəbrayıl, Qubadlı, Xocavənd, Xocalı, bu ümid edirəm hamısını dedim. Bu rayonlarımızın hər biri işğaldan azad edilir və bu bölgələrimizin kəndləri 44 günlük müharibə boyunca müxtəlif günlərdə azad edilirdi. Məsələn, 9 oktyabr Füzuli rayonunun yuxarı Güzdə, Görəzilli kəndləri, eyni zamanda 14 oktyabr Füzuli rayonunun Qaradağlı, Xatınbulaq, Qaraköllü kimi kəndləri işğaldan azad edilmişdir. Yəni ki, 44 günlük müharibə boyunca torpaqlarımızın düşməndən azad edilməsi başa çatdırılmışdır. Uşaqlar, videomuzun vaxtı çox uzun olmasın deyə mən sizə tövsiyə edirəm ki, internetdən istədiyiniz bir bölgəmizlə bağlı məlumat toplaya bilərsiniz. Məsələn, Şuşa ilə bağlı o qədər məlumat əldə edəcəksiniz ki, Şuşanın tanınmış abidələri, Şuşanın məşhur şəxsləri və yaxud da ki, Zəngilanın səfalı yerləri, daha doğrusu səfalı suları, Kəlbəcərin, Laçının zənginlikləri, yeraltı, yerüstü zənginlikləri və s. haqqında yetər qədər məlumat əldə edəcəksiniz. Qarabağla əlaqədar oxuduğunuz mətnləri xatırlayın. Həmin mətnlərin məzmununa istinad edərək verilmiş fikirləri əsaslandırın. Qarabağda yerləşən Azıq mağarası dünyanın ən qədim yaşayış məskənlərindən biridir. Biz ümumiyyətlə Qarabağ haqqında hansı mətnləri keçmişdik? Azıq mağarasını 1-ci sinifdə, Qarabağ atının şöhrəti, Bəyaz və Cübbulu 2-ci sinifdə, Bura vətəndir 3-cü sinifdə.
Uşaqlar, ola bilər ki, siz Azıq mağarası ilə bağlı olan məlumatı unutmuş olarsınız. Ona görə mən təkrar oxuyuram ki, xatırlayasınız. Bu əhvalat lap çoxdan olub. O zaman insanlar ev tikməyi bacarmırdılar. Onlar çöldə, meşədə yaşayırdılar. Şaxtalı bir gün idi. İnsanlar soyuqdan qorumaq üçün yer axtarırdılar. Onların arasında Domrul adlı balaca bir oğlan da var idi. Birdən Domrul qayaların arasında yarıq gördü. Tez ata-anasına səsləndi. Bura gəlin, mağara tapmışam. Domrul böyükləri gözləməyib mağaraya girdi. Elə bu vaxt onun qarşısına böyük bir ayı çıxdı. Domrul azıq, azıq qışqıra-qışqıra mağaradan çölə atıldı. O zaman ayıya azıq deyirdilər. Ayı da onun dalınca mağaradan çıxdı. Nərildəyərək insanlara hücum etdi. Ancaq insanlar geri çəkilmədilər. İki uclu dəyənək və iri daşlarla ayını qovdular. O gündə mağara insanların məskəni oldu. Həmin mağara bu gündə Azıq mağarası adlanır. Və uşaqlar, onu da qeyd edeyim ki, Azıq mağarası Füzuli şəhəri yaxınlığında yerləşir. Və ən qədim insan məskəni olaraq bilinir. Yəni, ən qədim insan məskənlərindən biridir. Uşaqlar, ikinci mətn Qarabağ atının şöhrəti ilə bağlıdır. Qarabağ atları gözəl görünüşlü, sürətli, çevik olması ilə dünyada şöhrət kazanıb. Xatırlayırsınız da, mətndə İngiltərədə keçirilən at yarışında qalib gələn və kraliçaya hədiyə edilən zaman adlı atdan danışılırdı. Bu at sürətli, çevik, yaraşıqlı olması ilə dünyada tanınmışdı. Amma uşaqlar, yadınızdadırsa, həmin at başqa bir ölkədə olduğu üçün günü-gündən zəifləyirdi. Çünki Qarabağ atı öyrəşdiyi Qarabağ torpağından uzaqlarda idi. Üçüncü şəkil, işğal nəticəsində Qarabağ əhalisi yurd yuvasından didərgin düşmüşdü. Aha, bu uşaqlar, Bəyaz və Cübbulu mətnində Sürəyyə adlı qızın yurd yuvasından didərgin düşməsi haqqında idi. Bəyaz və Cübbulu da deməli 28 il sonra Sürəyyə yenidən didərgin düşdüyü torpaqlarına qayıdır və o evlərini tanıyır. 44 günlük vətən müharibəsi nəticəsində Qarabağ işğaldan azad olundu. 4-cü təsvirə aiddir. Bura vətəndir mətnində vaxtı ilə yurdundan didərgin düşmüş İlqarın öz doğma yurduna Füzuliyə qayıdışından bəhs olunur. Və Füzulidə 44 günlük vətən müharibəsi nəticəsində işğaldan azad edilmişdir. Qruplarla iş. Məlumat vərəqlərindəki faktları rabitəli mətn şəklində təqdim edin. Qarabağ şikəstəsi haqqındadır. Yaranma tarixi 19-cu əsr, sözləri xalq bayatları, musiqisi Aşıq Vali, məşhur ifaçısı Xan Şuşinski. Qarabağ şikəstəsi muğam sənətinin rəmzinə çevrilib. Burada mən qısa şəkildə yazmağa çalışdım. Qarabağ şikəstəsi 19-cu əsrdə zərb muğam kimi özünə geniş təşəkkül tapmışdır. Sözləri xalq bayatılarından götürülmüşdür. Qarabağ şikəstəsinin musiqisini isə Aşıq Vali bəstələnmişdir. Qarabağ şikəstəsinin ən məşhur ifaçısı Xan Şuşinski olmuşdur. Qarabağ şikəstəsi muğam sənətinin rəmzinə çevrilmişdir. İndi isə Üzeyir Hacıbəyli haqqında yaşadığı 1885-1948-ci il. Doğum yeri Ağcabədi, böyüdüyü yer Şuşa. Fəaliyyəti jurnalist, bəstəkar, musiqişünas, ictimai xadim. Dəfn olunduğu yer Bakı, Fəxri Xiyaban. Əlavə məlumat, Azərbaycan Respublikasının dövlət himninin bəstəkarıdır. Onun doğulduğu gün 18 sentyabr Milli Musiqi Günü kimi qeyd olunur. Deməli, Üzeyir Hacıbəyli 18 sentyabr 1885-ci ildə Ağcabədi andın olmuşdur, lakin o ilk təhsilini Şuşada alıb və orada yaşayıb. Üzeyir Hacıbəyli Azərbaycan bəstəkarı, musiqişünas alim, jurnalist, dramaturg, pedagog və ictimai xadim kimi tanınmışdır. O, Azərbaycan Respublikasının dövlət himninin müəllifidir. Üzeyir Hacıbəyli 1948-ci ildə ağır ürək çatışmazlığı səbəbiylə dünyasını dəyişib. Respublikamızda hər il Üzeyir Hacıbəylinin anadan olduğu gün, yəni 18 sentyabr
musiqi günü kimi qeyd edilir. Cıdır düzü yerləşdiyi ərazi Şuşanın ən yüksək hissəsində sıldırım qayalar və meşələrlə əhatələnmişdir. Burada Novruz bayramı el şənlikləri, Cıdır adlanan at yarışları, Xarı Bülbül adlı musiqi festivalı keçirilirmiş. Deməli, qısa şəkildə belə yaza bilərik ki, Cıdır düzü qədim Şuşanın ən gözəl istirahət yerlərindən biri idi. Burada müxtəlif oyunlar, tədbirlər təşkil olunurdu. Cıdır düzündə Novruz bayramı, Cıdır adlanan at yarışları, Xarı Bülbül musiqi festivalı təşkil olunurdu. İnsanlar üçün burada zaman keçirmək əyləncəli idi. Uzun dərə rəqsi. Deməli, uzun dərə Azərbaycanın qədim xalq rəqslərindən biridir. Bu rəqs 19-cu əsrdə Ağdamda yaranıb. Ağdam, Qarabağda Ağdam ilə Göytəpə arasında bir dərə var. Adına uzun dərə deyilir. Deyilənə görə bu rəqs məhz həmin dərəyə həsr olunub. Uzun dərə tərəkəmələrin düşərgəsi olmuş. Onlar dağlar qoynundakı yaylaqlara köçərkən yol üstü burada əylənib, rəqs edə, şənlənər və dincələrmişlər. Bu rəqs xalq musiqisi əsasında səsləndirilib. Uzundərə rəqsinin məşhur ifaçıları Əminə Dilbazi, Əlbaba Abdullayev və başqaları olmuşdur. Səməd Vurğun Azərbaycan şeirindən verilmiş bəndi oxuyun, suallara cavab verin. Könlüm keçir Qarabağdan, gəh bu dağdan, gəh o dağdan. Axşam üstü qoyuzaqdan havalansın xanın səsi, Qarabağın şikəstəsi. Deməli, şeirdə Qarabağın təbiəti və musiqisi haqqında hansı məlumatlara rast gəldiniz? Deyir ki, könlüm Qarabağın gah o dağından, gah bu dağından keçir. Yəni, Qarabağın məşhur dağlarından. Bu, onun təbiətindən xəbər verir. Daha sonra deyir ki, axşam üstü qoyuzaqdan havalansın xanın səsi, Qarabağın şikəstəsi. Xanın səsi uşaqlar. Biz biraz əvvəl dedik ki, Qarabağ şikəstəsinin, yəni Qarabağ şikəstəsi muğamının ən məşhur ifaçısı Xan Şuşinskidir. Və burada da Səməd Vurğun deyir ki, qoy uzaqlardan Xan Şuşinskinin səsi ilə Qarabağın şikəstəsi muğamı səslənsin. Şeirin məzmunundan çıxış edərək, havalansın sözünün mənasını izah edin. Deyir, havalansın xanın səsi. Yəni, xanın səsi hər tərəfə yayılsın. Eşidilsin, yəni. Deyir, qoy, axşam üstü qoy uzaqdan havalansın xanın səsi. Yəni, eşidilsin xanın səsi, Xan Şuşinskinin səsi. Uşaqlar, biz, deməli, birinci fəslə başlayırıq, Qarabağ xanlığı. Uşaqlar, Cavad xan mətni xatırlayırsınız hər halda. Bu mətində, yəni həmin mətində, Cavad xan mətnində tarix şəxsiyyət kim idi? Cavad xan idi. Həmin Cavad xan mətnində hansı tarixi hadisə təsvir olunur? Həmin mətində Rusların 1804-cü ildə Azərbaycana hücumu təsvir olunmuşdur ki, bu hücum zamanı Cavad xan qəhrəmancasına vuruşur və şəhid olur. Yəni, öz vətəninin torpaqlarını qoruyarkən şəhid olur. Tarixi şəxsiyyət kimə deyirik? Müəyyən zamanda öz xalqının, dövlətinin tarixində dərin iz buraxmış şəxslərə deyilir. Yəni, öz xalqının taleyində mühüm rol oynayan insanlara tarixi şəxsiyyət deyilir. Uşaqlar, Qarabağın tarixi haqqında nə bilirsiniz? Uşaqlar, gəlin sizin bildiklərinizə yeni məlumatlar əlavə edək. Pənhalı xan, təxminən 270 il əvvəl Azərbaycan ərazisində 20-yə yaxın kiçik dövlət var idi. Bu dövlətlər xanlar tərəfindən idarə olunurdu. Ona görə də xanlıq adlanırdı. Gəncə xanlığı, Qarabağ xanlığı, Naxçıvan, Şəki, İravan, Şamax xanlığı və başqaları. Bu mətndə Azərbaycan xanlıqlarından birinin Qarabağ xanlığının yaranmasından bəhs olunur. Deməli, biz giriş hissəni oxuduq ki, xanlıqlar haqqında məlumat aldıq və danışacağımız əsas hissədəki xanlıq da Qarabağ xanlığı olacaq. Qarabağ xanlığı haqqında nəyi öyrənmək istərdiniz uşaqlar? Bunun üçün suallar tərtib edin və mətni oxuyarkən həmin suallara cavab axtarın. Məsələn, mətnimizin adı Pənahəli xan idi. Sizə sual yarana bilər ki, Pənahəli xan kim idi? Və yaxud da ki, xanlıqlardan biri olan Qarabağ xanlığı necə yaranıb? Və s.
Gəlin. Davam edək. Nadir Şahın sarayında. Uşaqlar, başlıqlara fikir verin və həmin başlıqların, yarım başlıqların altında nədən bəhs olunduğuna da diqqət edin. Nadir Şahın sarayında. Nadir Şah dünya tarixində məşhur sərkərdələrdən biri olub. Onun əyanları arasında iki qardaş var idi. Fəzləli bəy və Pənahəli bəy. Onlar ağıl və fərasətlərinə görə böyük nüfuz qazanmışdı. Uşaqlar, böyük nüfuz, yəni böyük belə hörmət qazanmışlar deməkdir. Bu qardaşlar Qarabağın Cavanşirlər soyundan idilər. 1736-cı ildə Nadir özünü şah elan edir və mərkəzi hakimiyyətini gücləndirmək məqsədi ilə bir sıra tədbirlər görür. Uşaqlar, deməli 1736-cı ildə Nadir özünü şah elan edir və öz hakimiyyətini gücləndirmək üçün də bir sıra tədbirlər görür. Onun şahlığını etiraz edən bir neçə tayfanı, o cümlədən Cavanşirlər tayfasını sürgünə göndərir. Deməli, Nadir Şah onun özünü şah elan etməsinə etiraz edənləri sürgünə göndərir. Bu tayfalardan biri də Cavanşirlər tayfası idi. Bu vaxt Fəzləli bəy həm yerlərini müdafiə etmək üçün şahı fikrindən döndərmək istəyir. Ancaq buna nail ola bilmir və özü də cəzalandırılır. Deməli, həmin iki qardaşdan biri olan Fəzləli bəy istəyir ki, Nadir şahı Cavanşirlər tayfasını sürgün eləməkdən vaz keçirtsin. Amma buna nail ola bilmir, əksinə. Nadir şah Fəzləli bəyi cəzalandırır. Yurda dönüş. Pənahəli bəy qardaşı Fəzlənin ağıl cəzalandırılmasını görüb sarayı tərk edir. Bundan xəbər tutan Nadir Şah onu ələ keçirmək üçün ardınca çapar göndərir. Lakin onu tutmaq mümkün olmur. Pənahəli bəy Qarabağa gəlir. Bir müddət dağlarda, meşələrdə gizlənir. Camaatı incidənlərə qarşı mübarizə aparır Qarabağlıların ümid yerinə çevrilir. Deməli, uşaqlar, Pənahəli bəy görür ki, qardaşı Fəzləli ağır cəzalandırılır və o sarayı tərk eləyir. Nadir Şahın sarayını tərk eləyir. Və Nadir Şah da bundan xəbər tutur, Pənahəli xanı ələ keçirmək üçün onun ardında çapar göndərir. Lakin onu tutmaq mümkün olmur. Pənahəli bəy Qarabağa gəlir, bir müddət dağlarda, meşələrdə gizlənir və camaat Pənahəli bəyə ümid gözü ilə baxır. Yəni qurtuluşlardan ümidi kimi baxır. Qarabağ xanlığının yaranması. Nadir Şah 1747-ci ildə düşmənləri tərəfindən öldürülür. Bu hadisədən sonra Qarabağda böyük nüfuz qazanmış Pənahəli bəy özünü xan elan edir. Beləliklə, Qarabağ xanlığının əsası qoyulur. Deməli, uşaqlar, Qarabağ xanlığı 1747-ci ildə Nadir Şahın ölməsi ilə yaranır və Pənahəli bəy də özünü xan elan edir. Pənahəli xan xanlığı möhkəmləndirmək üçün tədbirlər görür. Vaxtilə yurdlarından sürgün edilmiş Qarabağ tayfalarının qayıtmasına kömək edir. Xanlığın müdafiəsini təmin etmək üçün güclü qoşun yaradır. İqamətgah üçün əvvəl Bayat, sonra Şahbulaq qalalarını tikdirir. Qısa müddətdə Qarabağ Azərbaycanın ən güclü xanlıqlarından birinə çevrilir. Burada isə uşaqlar, Qarabağ xanlığının yaranması, inkişaf eləməsi haqqında danışdıq. Şuşa qalası. Pənahəli xan 1752-ci ildə Qarabağın hündür yerlərindən birində qala şəhər saldırmaq qərarına gəlir. Bir tərəfdən uçurum, digər tərəfdən sıldırım qayalarla əhatə olunmuş yüksəklikdə indiki Şuşa şəhəri salınır. Deməli, Şuşa şəhəri neçənci ildə salınır? 1752-ci ildə. Şəhər xanın şərəfinə Pənahabad adlandırılır. Deməli, Şuşa şəhəri Pənahəli xanın şərəfinə Pənahabad adlandırılır. Qarabağ xanlığının iqamətgahı Şahbulaq qalasından buraya köçürülür. Deməli, uşaqlar, Qarabağ xanlığının iqamətgahı Şahbulaq qalasında idi və artıq Şahbulaq qalasından hara köçürülür? Pənahabada, yəni Şuşa şəhərinə. Şəhərdə
Pənahabadi adlı gümüş pul buraxılmağa başlayır. Yəni uşaqlar artıq Şuşada pul buraxılır dövriyəyə və bu pulun da adı Pənahabadi adlanırdı. Şəhər 2,5 kilometr uzunluqda müdafiə divarları ilə əhatə olunmuşdu. Qalanın dairəvi bürcləri, mazğalları və 3 divar darvazası vardı. Şuşa qalası Pənahədə xanım bizə miras qoyduğu ən böyük yadigardır. Bu qala indi də Azərbaycan xalqı üçün yenilməzlik və zəfər simvoludur. Uşaqlar, gəlin biz söz boxçasına bax. Əyanlar. Uşaqlar, əyan sözünün mənası zatəkan deməkdir. Yüksək təbəqədən olan şəxs deməkdir. Nüfuz sözü uşaqlar bildikdə hörmət mənasında gedir. Uşaqlar, sürgün eləmək insanların bir yerdən başqa yerə zorla köçürülməsidir sürgün. İqamətgah uşaqlar, yəni yaşadığı yer. Yəni harda yaşanılırsa, harda oturulubsa o iqamətgah. Yəni bizim yaşadığımız, məsələn, bu deyək evimiz bizim iqamətgahımız sayılır. Məsələn, bax burada nə deyir? Deyir ki, iqamətgah Şahbulaq qalasından Pənahabada köçürdü, yəni Şuşaya köçürdü. Deməli, iqamətgah əvvəl Qarabağxanlığının mərkəzi Şahbulaqda idi, Şahbulaq qalasında idi. Sonra Pənahabada keçirdilər. Banisi. Məsələn, deyirik Qarabağxanlığının banisi, bani yəni yaradanı deməkdir. Banisi Pənahəli xandı. Yəni Qarabağxanlığını yaradan, bani yaradan deməkdir. Nə isə ilk dəfə quran hazırlayan, yəni banisi. Miras. Miras uşaqlar xatirə deməkdir. Yəni məsəl üçün Şuşa qalası və ya da ki Qarabağ torpaqları bizə Pənahəli xandan mirasdır deyək. Yəni miras yadigar deməkdir. Uşaqlar, burada deyir ki, belə bir söz var idi. Fəzləli bəy və Pənahəli bəy Cavanşirlər soyundan idi. Soy nədir? Əsil, əcdad, nəsil demək idi. Yəni onların nəsilləri Cavanşirlər soyundan idi. Xan qızı Xurşudban Natəvan, Ağabəyim ağa, məşhur xanəndə Xan Şuşinski də Cavanşirlər soyundan olub. Burada adlarını saydığım şəxslər də tarixi şəxslər, tanınmış şəxslərdir. Sözlərin izahları ilə tanış olun. Şəkillərlə uyğunlaşdırın. Deməli, mazğal. Qala divarlarında atışma üçün qoyulan deşik. Deməli, uşaqlar, baxın, bu şəkildə üçüncü, yəni üç rəqəmi ilə göstəriləni görürsünüz. Bu, mazğal adlanır. Yəni, mazğal qala divarlarında atışma üçün qoyulan balaca deşiklər idi ki, oradan əskərlər düşmənə qarşı hücum edirdilər. Döyüşə bilirdilər. Yəni, silahları həmin hissələrdən çıxardırdılar və düşmənə tərəf tuturdular. Bürc. Bürc qala üzərində qurulmuş müdafiə və müşahidə qülləsidir. Baxın, bu bürcdür. Qalan üzərində olurdu və həmin hissədən gəlib gedənləri müşahidə edirdilər. Darvaza. Darvaza qədim şəhərlərin, qalaların hasarındakı böyük qapıdır. Uşaqlar, mən sizə Nadir Şah haqqında kiçik bir məlumat verim. Nadir Şah Əfşar, o da Əfşar soyundan idi. Nadir Şah Əfşar son Fatih kimi tarixə düşən dünyaca məşhur sərkərdədir. İşğalçıları qovan və yeni Azərbaycan imperiyasını yaradıb gücləndirən bir şah kimi Azərbaycanın qürur mənbəyidir. Şöhrəti və parlaq hərbi yürüşləri o qədər məşhur olub ki, hətta Fransa imperatoru özünü Avropada yeni nadir hesab edir və ondan təsirlənirdi. Yəni, Nadir Şah da tarixi bir şəxsiyyət idi. Mətnlə bağlı suallara cavab verin. Nadir Şah ona qarşı etiraz edənləri necə cəzalandırdı? Onları sürgünə göndərdi. Gəlin, siz həmin hissəni bir də oxuyaq.
deyir ki, onun şahlığına etiraz edən bir neçə tayfanı, o cümlədən Cavanşirlər tayfasını sürgünə göndərir. Qarabağ xanlığı nə zaman yarandı? Gəlin. Baxaq. Mən hər dəfə geriyə qayıtmaq istəyirəm ki, daha yaxşı göz yaddaşınıza həkk olunsun. Nadir Şah 1747-ci ildə düşmənləri tərəfindən öldürülür. Bu hadisədən sonra Qarabağda böyük nüfuz qazanmış Pənahəli bəy özünə xan aylanır. Beləliklə Qarabağ xanlığının əsası qoyulur 1747-ci ildə. Pənahəli xan Qarabağın müdafiəsini necə təşkil etdi? Gəlin, onu da yenidən baxaq. Pənahəli xan xanlığı möhkəmləndirmək üçün deməli tədbirlər görür. Vaxtı ilə yurdlarından sürgün edilmiş Qarabağ tayfalarının qayıtmasına kömək edir, xanlığın müdafiəsini təmin etmək üçün güclü qoşun yaradır, iqamətgah üçün əvvəl Baya, sonra Şahbulaq qalalarını tikdirir, qısa müddətdə Qarabağ Gürcü xanlıqlardan birinə çevirir və daha sonra neynir? O, Şuşa şəhərini saldırır, Şuşa şəhərini Pənahabəd adlandırır və xanlığın iqamətgahını Şuşa şəhərinə köçürür. Deməli, ordu yaradır. Əvvəl Bayat, Şahbulaq, sonra isə Şuşa şəhərinə iqamətgah salır. Şuşa şəhərinin yerləşdiyi ərazini təsvir edin. Şəhərin həmin ərazidə salınmasının səbəbi nə idi? Baxın, deyək ki, bir tərəfdən uçurum, digər tərəfdən sıldırım qayalarla əhatə olunmuş yüksəklikdə İndiki Şuşa şəhəri salınır. Deməli, onun yerləşdiyi ərazi necə idi Şuşa şəhərdən? Bir tərəfi uçurum idi, digər tərəfi isə sıldırım qayalarla əhatə olunmuşdu. Pənahəli, mən düşünürəm ki, bura qədər kifayət edir, çünki videonun vaxtı uzun olur. Ardını digər videoda izah edəcəm. Diqqətinizə görə təşəkkür edirəm.